Yandırılarak öldürülən az yaşlı Nərmin Quliyevanın cinayəti üzrə təqsirli bilinən İlkin Süleymanovun növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə önündə Nərminin atası Lətif Quliyev və əmisi jurnalistlərin suallarını cavablandırıblar. Təfərrüatlar video reportajda. Uşağınızın qatilinin tapılmasında maraqlısınız. Mən günü bugün ki maraqlıyam, maraqlıyam deyəndə istintak tapı verib bu adamdır. Mən də göydə dəstəyi, göydə Allahdan alıram, yerdə də deyirsiniz qanun. Ki, prokurorluğa məlumat verəcəyik bu barədə, kim onlara konkret olaraq bilirəm, dəstək olur. Mən də deyirəm ki, kimdə onlara dəstək olur? Mən onu sizə deyməyəcəm. Niyə? Çünki siz prokuror deyilsiniz, məhkəmə deyilsiniz. İctimailəşdirməliyik də. Əgər həqiqətən bu varsa, ictimailəşdirək. Cavab gələndə də deyəcəm. Tamam, araşdırmanı gözləyirsiniz. Bəli, qatil tapılıb, məhkəmə bitməyibdir. Mənə gələn sübutlar, dəlillər, onu təsdiq edir ki, sizə bu adam. Sizə kim göstərdi o sübutları, dəlilləri? Məndə də var da orada olanlar. Kim olan verib də o dəlilləri? Baş prokuror. Axırıncı dəfə uşağı, Nərmini, bu uşaq yola salıb, qanı verib. Bildiniz? Əgər məhkəmə sonda İlkin Süleymanova bənayət versə, siz necə düşünəsiniz? Baxın, orada artıq kimdən şübhələnməyə başlayacaqsınız? Əgər məhkəmə İlkin Süleymanova bənayət versə, onu günahsız. Siz mənə nə sual verirsiniz onu mənə? Gedin onu məhkəmədən, onu axırda biləcəm, məhkəmə qərar verəcək ona. Mən qərar verən, hə? Mən qərar verirsəm 47 gündə bilərdim ki, uşağım budur, gedər yaxasını tutar, gətirər verir. Nəyə görə verdim o sualı? Ona görə verdim ki, siz tərəddüd edirsiniz ki, İlkin Süleymanov demində bu hadisəyə törədir. Mən gələn istintaqın gedişatından mən deyirəm. Yəni birdən də məhkəmə istintaqı məlum olsa ki, İlkin Süleymanova bənayət versən olacaq? Onu mən deyə bilmərəm. Qanun, qayda nə göstərir? Bu qədər. Yanan yerdə, mən də öyləm sənsən, gedir çatsa, söndürərdim bunu da mən. Mən olsam söndürərdim. Orada bir nəfər söyləməzdim. Çox yaxşı da qonşu olmuşum. Yaxşı, bu uşaq meyit yanır orada. Nüzəndə burdan qapı bir qonşular var. Bunu görübdü, bunu əmşi olmur. Niyə 3 nəfər olar o? Niyə 47 gündə düşünmürlər? Düşünmüşük, niyə düşünməmişik? 47 gündə düşünmürlər, aynı rəsirlər ki, bu iz itirmək üçün. Deyə bilməzdi bunu. 47 gündə. Bunu eləyən insan, eləyilir ki, o qədər saxlayan adam niyə tapılmağına 5 gün qalmış öldürüb, 5 gün evində saxlasın deyilir? Və iz itirmək nə tər lazım idi? Nə tər iz itirməli idi? Evlər axtarılanda Murad deyir ki, mən polis uşaqım bu evdə ola bilməz. Uşağın gördü günü. Murad heç bir şey boynuna almır. Nə yoldaşıma pul təhvil verir? Murad niyə pul təklif eləyib sizə? Mən nə bilim? Kirəm birdən Muradma gəlin, mənə pul təhvil verəmişsin. Biz ondan pul soruşmuşuz vaxtı gələndə. Biz də pula ehtiyacımız olur. Murad heç bizim əlimizi tutmur. Niyə iminin altısı günü bizə pul təhvil verir? Nə qədər pul təklif verir? O pul əlini cibinə saldı, nəyə qədəri yox, mən nə bilim. Görmədiniz. Mən demirəm, iminin kin yandırır. Sizə nə təhvil verir? Pardon, mən görmüşüm. Niyə demək ki, ay millət, tökünün burada şah yanır. Sübut, hamısı göstəriləcək onları. Özü belə telefona çəkir, deyir, siz qırağa durun, deyir. Mənə zərər yox, deyir, siz qırağa durun, deyir, sizin ayağı üzərinizə düşməsin. 4 metrə məsafədən, sən nə bilirsən, 4 metrə məsafədən meyitdir mi? O cümlələri kim eşitdi? O cümlələri kim eşitdi? Mən özüm. Özümə eşitmişəm. Bu çəkilişi elədiyinə götürərdim, mən onu kimliyinlə eşit, tanımadım yoluna. Görsəydim bir heyvan yanır, mən onu söndürərdim. Bir də onu çağırdığına, Nazimi çağırdığına söndürərdim. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.